səm təhsilinin ilk nəzəri bilikləri Ruşeymi 17-ci əsrlə təsadüf eləyir. Lakin həmin vaxtlarda distant təhsil əsasən birtərəfli formada tədris olunurdu. Yəni burada əsasən universitet və ya təhsil müəssisəsi tələbələrə məlumatlar göndərilirdi. Lakin, eee, distant təhsilin yeni ərası, yeni dövrü artıq 20-ci əsrdə, 20-ci əsrin sonlarında meydana gəldi. Bu da təbii ki, ilk olaraq Avropa ölkələrində, konkret olaraq desək, Böyük Britaniyada, London şəhərində açıq universitet formasında yaradıldı və sevindirici haldır ki, distant təhsil verən ölkələr arasında elə 20-ci əsrin sonlarında qardaş ölkə Türkiyə də bu artıq sistemə qoşuldu. Ə, və fikrimizi konkretləşdirsək, 1982-ci ildə Türkiyənin ə, ən böyük bugünkü gündə tələbə sayına görə lider universiteti Anadolu Universiteti ə, öz nəzdində açıq təhsil fakültəsini yaratdı və bu günə kimi artıq Anadolu Universitetində bu formada təhsil alaraq 1 milyondan çox məzun insan məzun olmuşdur. Azərbaycanda da bugünkü gün biz qeyd etdiyimiz kimi hal-hazırda distant təhsil çox aktual bir mövzu olub. Mən bunun distant təhsilin ölkəmizdə qanun səviyyəsində necə olduğu, Azərbaycanda bu qanun səviyyəsində qəbul olundu. Bu açıqda məlumat vermək istəyirəm. Ölkəmizdə 1990-cı ildə yeni qəbul olmuş tə, təhsil qanununun 13-cü maddəsində orada təhsil alma formaları haqqında bəhs olunur və təhsil alma formaları arasında bildiyimiz kimi klassik metod, əyani təhsil alma forması, qiyabi və distant məsafəli təhsil alma forması əlavə olunmuşdu. Həmçinin burada digər bir təhsil alma forması da ekstradant formada təhsil alma formasıdır. universitetin tarixindən bəhs etdikdə ümumiyyətlə universitet 1958-ci ildə əsası qoyulmuşdur. Yəni çox köhnə, qədim bir universitetdir. Və Anadolu Universiteti coğrafi baxımdan Türkiyədə Eskişehir-də yerləşir və sizin də qeyd etdiyiniz kimi dövlət universitetidir və Anadolu Universitetində mən qeyd edirəm ki, bugünkü mövzumuz distant təhsil olsa da, yəni universitet ilk olaraq əyani formada ə, tədris etməyə başlayıb. Ə, yəni hazırda da Anadolu Universitetində istəyə görə insanlar həm əyani formada, yəni Türkiyəyə gedib Eskişəhərdə təhsil ala bilərlər, həmçinin distant formada ölkəmizi tərk etmədən təhsil almaq mümkündür. Mən ümumiyyətlə qeyd edirəm ki, Anadolu Universitetinin xarici ölkədəki proqramları sadəcə olaraq Azərbaycan deyil, bizim artıq dünyanın 4 bir yanında, e, demək olar ki, bir çox dövlətlərdə Anadolu Universitetinin öz proqramları var, xarici ölkə proqramları. E, buna misal olaraq biz Səudiyyə Ərəbistanı misal çəkə bilərik, Misri misal çəkə bilərik. E, Avropa ölkələrində bir çox şəhərlərdə, hətta Amerikada, Kanadada da bugünkü gün bizim Anadolu Universitetinin büroları mövcuddur ki, tələbələr oradan da rahat formada distans şəkildə təhsil ala bilərlər distant təhsilin digər təhsil alma formalarından üstünlükləri nədir? Təbii ki, ayrarlıqda biz baxsaq, biz öncəki proqramlarda da söyləmişik. Hər iki təhsil alma formasının özünə görə üstünlükləri var. Burada əsas məqam universitetdə xüsusən də təhsil almaq istəyən tələbənin hansı şəraitdə təhsil alacağıdır. Yəni onun burada yaş imkanları xüsusən önəmlidir, ailə durumu önəmlidir, iş imkanları, əgər o çalışırsa və burada müəyyən fərqli səbəblər ola bilər, fərqlər ola bilər və bu gün mən istərdim distant təhsilin xüsusən müəyyən bir neçə önəmli məqamların burda sadalayım, qısa olaraq və hər biri haqqında proqramımızda vaxt qaldıqca mən məlumat verəcəm. Yəni distant təhsilin ən əməl milli səbəbindən biri onun sərbəst təhsil alma forması olmasıdır. Yəni ənənəni təhsil alma formasından fərqi olaraq ikinci səbəblərindən biri, fərqli cəhətlərindən biri, distant təhsildə təbii ki, burada maliyyə məsələləri də var. Hı. Yəni distant formada təhsil alan tələbə öz vəsaitinə, maddi büdcəsinə gənayət eləmiş olur. Və digər təhsil alma formasından fərqi distantın mobil təhsil olmasıdır. Yəni bu daşına bilən təhsildir. Konkret olaraq hansısa əraziyə getməyə ehtiyac yoxdur. Məkan olaraq yerləşdiyimiz məkandan asılı olmayaraq distant formada təhsil almaq olar. Və təbii ki, iş imkanlarıdır dördüncü bir səbəbi də. Yəni distant formada təhsil alan insanlara bugünkü gün həm ölkəmizdə, həm də digər ölkələrdə təhsil aldıqları müddətdə artıq rahat formada işlə təmin oluna bilirlər. Çünki onların əyani şəkildə universitetə getmələrinə ehtiyac yoxdur və bu məqamda biz mobil təhsildən danışdıqsa və təbii ki bu mobil təhsil bugünkü gün yəni distant təhsildə yəni zətn tərcümədə ingilis dilindən distance, yəni məsafəli təhsil Əli. deməkdir. Və təbii ki, bu məsafəli təhsili e, qurmağa bizə imkan verən internetdir bugünkü gündə. Və internetin köməyi ilə biz hətta pandemiya dövründə gördük ki, nəinki təhsili, bir çox işlərimizi biz məsafəli formada həyata keçirə bilərik. Yəni bir çox sahələrdə biz hətta evdən də işləyə bilərik internet vasitəsilə və digər işlərimizi də görə bilərik və internetin köməyi ilə təbii ki biz təhsil ala bilərik. Və bugünkü gün biz ə, hər birimiz məncə internetə ən çox çıxış əldə etməyə imkan verən bizə bir cihazımız var. Bu ə, mobil telefonlarımızdır bizim. Hı -hı. Hətta biz onları ə, artıq mobil telefon deyil, ağıllı telefon adlandırırıq. Hı -hı. Yəni ingiliscədən tərcümədə smartfondur bilirik. Və bu ağıllı telefonlar vasitəsilə ə, biz artıq bir çox işlərimizi görə bilərik və həmçinin distant da təhsil ala bilərik. Bugünkü gün əyani təhsilin çox üstünlükləri var. Distant təhsilin də üstünlükləri var. Biz bunu qeyd elədik. Amma ə, mən istərdim bir fərqli məqamı da deyim. Çünki bəzi insanlar düşünürlər ki, həqiqətən də yalnız əyani formada keyfiyyətli təhsil almaqlar. Distant onlayn şəkildə kəfil, ə, təhsilin keyfiyyəti bir qədər aşağı düşür. Biz təbii ki, bu fikirlərə normal yanaşırıq, hörmətlə yanaşırıq, amma mən burada istərdim bir e, müqayisə aparım və e, sübut edeyim ki, həqiqətən də distant təhsil bugünkü gün e, distant təhsil formasında biz rahat təhsil ala bilərik, keyfiyyətli təhsil ala bilərik. Yəni mobil telefonlardan danışdıqsa, elə ölkəmizdə bir müqayisə apararaq, məsəl üçün, ə, ölkəmizdə 91-ci ildə müstəqillik əldə eləyəndən sonra 90-ci illərin ortalarında ilk dəfə GSM şəbəkələri quruldu və ölkəmizdə ilk dəfə mobil telefonlar istifadə olunmağa başladı. Təbii ki, o zamanki telefonlar ə, bugünkü qədər funksional değildi. Və gəlin etiraf edək ki, çox az sayda mobil telefon var idi, çox az sayda insanda var idi və o vaxtki tariflər də çox yüksək idi. O zaman insanlar daha çox stasionar telefonlardan istifadə edirdilər, yəni bizim bildiyimiz şəhər telefonlarından istifadə edirdilər, çünki Ə. qiymətlər çox uyğun idi. Amma bugünkü gün artıq 21-ci əsr, 2020-ci ildə mən düşünürəm ki, artıq dünyadakı əksər insanlarda, yəni ailədə hətta 4 nəfər varsa, 4-ündə də mobil telefon var. Ə və artıq biz stasionar telefonların istifadəsinə baxsaq, bir çoxlarımızın evlərində olsa da, həqiqətən də çox məhdud sayda biz onları istifadə edirik. Mən deyərdim ki, daha çox korporativ əlaqələrdə, hı -hı. iş yerlərində də daha hı. çox istifadə olunur. Çünki artıq mobil telefonlar, ağıllı telefonlar internetə çıxışı olduğu üçün bizə nəyin ki, ünsiyyət vasitəsi, bir çox işlərimizi rahat formada evimizdən, işimizdən etməyə imkan yaradır. Hı -hı və bir növ distant təhsildə biz ə, mobil telefonlarla bu texnologiyaya nə müqayisə eləsək, yəni əyani təhsil bugünkü gün aktual olsa da, artıq bir neçə illərdən sonra, 10, 20, 30 ildən sonra artıq həm ölkəmizdə, həm də ə, bütün ölkələrdə distant təhsil ə, digər təhsil alma formalarını birmənalı şəkildə qabaqlayacaq. Okay. Çünki artıq dünya ölkələrində ə, divarsız universitetlər, auditoriyasız universitet terminləri formalaşıb, yəni təhsil almaq üçün konkret olaraq hansısa universitetə gündəlik gedib dərslərdə, auditoriyalarda iştirak eləməyə ehtiyac yoxdur. Distant təhsilin bir fərqli, yəni üstün cəhətlərindən biri də burada zaman faktorudur. İstədiyiniz zaman, e, yəni e, həftənin 7 günü, 24 saat tələbənin nə zaman vaxtı varsa, o rahat formada dərslərinə qoşula bilir Bəli. və məkan olaraq siz dediyiniz kimi Hər il biz ixtisaslarımızı artırırıq. Yəni bu il biz əgər 50 ixtisas deyirsə təqribən gələn inşallah ixtisaslarımız daha da artacaq və dünyada ən çox tələb olunan ixtisaslar daxil olunur bizim ixtisaslarımızın arasına və bu ixtisaslardan ən çox tərcilholunan ixtisasları mən müəyyən qədər sadalamaq istəyirəm ki Bildiyimiz kimi, bizim statistikamızda hal-hazırda Azərbaycanda ən çox tərcil olunan ixtisas bizdə menecment, yəni biznesin təşkili və idarə olunması bölmüdür ki, bu da təbii ki, burada həm bəylərimiz, həm xanımlarımız istər özəl istərsə dövlət qurumlarında bu sahədə çox rahat formada işləyə bilirlər. Bununla yanaşı, az öncə qeyd etdiyimiz kimi, dünyamızda yeni ixtisaslar formalaşır və hal-hazırda yük daşıma, kargo ticarəti ilə bağlı logistika sahəsində çox böyük tələb var dünyada və həmçinin ölkəmizdə və bu sahədə ixtisaslı kadrlar həqiqətən də çox azdır, ehtiyac var. Bu anlamda Anadolu Universitetinə bizdə artıq son 2 ildir ki, logistika idarəçiliyinə çox böyük tələb var. Və təbii ki, bu gün biz distant təhsildən danışırıqsa, onlayn təhsildən danışırıqsa, bunlar hamısı e, informasiya e, kommunikasiya alısının vasitəsi ilə, internetin vasitəsi ilə e, meydana gəlir, həyata keçirilir və bu anlamda biz e, IT sahəsini xüsusi olaraq qeyd eləməliyik və veb kodlaşdırma sahəsini qeyd eləməliyik ki, bu sahədə həqiqətən də böyük maraq var gənclərimizdə və çox maraqlıdır ki, bizdə hətta xanım tələbələrimiz də var artıq veb kodlaşdırma və dizayn sahəsində bizdə sallılar. Və digər bölümlər arasında Azərbaycanda hər zaman tələb olan, ehtiyac olan və sizin də qeyd etdiyiniz kimi Humay xanımın da təhsil aldığı beynəlxalq münasibətlər bölmüdür ki, həqiqətən də burada həm bəyələr, həm xanımlar bu bölməni tərcəh eləyirlər. Təbii ki, mən efir vaxtının nəzərə alıb bu bölümləri yenə də burada sadalamayacam. Mən yenə də qeyd edirəm ki, dəyərlı abiturientlərimiz, onların valideynləri bizim 3w.anadolu.edu.az veb saytımıza daxil ola bilərlər. Orda bizim ixtisaslarımız haqqında ətraflı məlumat ala bilərlər. Hətta biz onların ixtisaslarımız haqqında rahat məlumat əldə edə bilmələri üçün qısa videoroliklər də hazırlamışıq, animasiya şəklində. Orda Azərbaycan dilində səsləndirmələri var. Onlar daxil olub bütün bölümlər haqqında və bu bölümü bitirdikdən sonra hansı sahədə çalışa bilərlər, ən əhəmiyyətli bu məqamdır. Ətraflı şəkildə məlumat ala bilərlər. də mən bildirmək istəyirəm ki, Anadolu Universitetinin Azərbaycandakı tələbələrinə biz söylədik həm Türkiyə Dövləti səfirlik dəstək olur, həm də Azərbaycan Türkiyə iş adamları birliyinin mən burada xüsusi olaraq qeyd eləmək istəyirəm. Atip Azərbaycandakı bizim tələbələrimizə və tələbə olduqdan sonra məzun olduqdan sonra məzunlarımıza iş tapmaq üçün çox böyük imkanlar yaradırlar. Bəni. Yəni bununla bağlı bizim universitetimizdə karyera mərkəzimiz də var. Hansı ki, bizim vebsaytimiz də var. Bizim məzunlarımız ora daxil olurlar və iş tapmaqda çətinlik çəkən məzunlarımız öz CV-lərini bizə göndərirlər və biz Azərbaycan-Türkiyə iş adamları birlliyinin və ATB üzvü olan həm Azərbaycan, həm də Türk şirkətlərinin vasitəçiliyi ilə onların işlərlə təmin olunmasına dəstək veririk və səmimi olaraq etiraf edeyim ki Son zamanlar ə, ümumiyyətlə əyani təhsillə biz distantın ə, müəyyən müqayisələrini aparırıqsa, ə, iş adamları, işə götürən şirkətlər daha çox son illər distans şəkildə təhsil alan tələbələri işləndə götürməkdə, işə almaqda ə, önəm verirlər. Bunun da təbii ki, səbəbləri var. Niyə? çünki distant formada Humayxan məsələn hal-hazırda təhsil alır və o təhsil alala eyni zamanda işləyir və universitetdən aldığı nəzəri bilikləri eyni zamanda avtomatik parallel şəkildə gedib işində, praktikada, tə, yəni o praktikada onları e, nümayiş etdirir və çox böyük bir performans əldə edir. Hı -hı. Lakin əyani şəkildə təhsil alan tələbə, yəni onun zaman-vaxt baxımından belə bir imkanı olmadığı üçün e, onların iş tapmağı daha çox üniversiteti bitirdikdən sonra olur. Və burada nəzəri bilikləri müəyyən qədər unudurlar və xüsusən bəylər əskerliyə gedirlər və əskerlikdən gəlib 1 il xidmət etdikdən sonra universitet vaxtı öyrəndiyi biliklər müəyyən qədər unudurlar. Və bu anlamda iş adamları qeyd etdiyimiz kimi distant formada təhsil alan tələbələrə nəinki Azərbaycanda dünyada üstünlük verilir.